Vəzifəsindən sui-istifadə, dövlət əmlakını mənimsəmə, rüşvət almada ittiham olunan Ermənistanın sabiq prezidenti Serjik Sarkisyanın 20 günlük fasilədən sonra məhkəmə prosesi yenidən bərpa edilib. Prosesdə zərər çəkmiş qismində şahidlər də ifadə veriblər. Onların əksəriyyəti kənd təsərrüfatı ilə məşğul olan fermerlərdir. Prosesə cəlb olunanlar Serjik Sarkisyanın himayəsi altında Kənd Təsərrüfatı Nazirliyinin nəzərində yaradılan Flash şirkətindən narazılıq bildiriblər. Qeyd edilib ki, dövlət tərəfindən güzəşli şərtlərlə xaricdən gətirilən gübrə məhsulları və dizel yanacağı fermerlərə öz qiymətindən 30-40% baha təklif olunub. Flash şirkətinin rəsmisi isə ifadəsində deyib ki, o sadəcə sabiq Kənd Təsərrüfatı Naziri Sergo Karapetyanın tapşırıqlarını yerinə yetirib. İstintaq zamanı Sarkisyanın daha bir cinayetinin üstü açılıb. Məlum olub ki, o Ermənistana rəhbərlik etdiyi illərdə xaricdən ölkəyə gətirilən xeyli sayda hərbi texnika və silah sursatın yararsız olması ilə bağlı saxta sənədləri təsdiqləyib. Bunun nəticəsində ölkə büdcəsinə küllü miqdarda ziyan dəyib. Ayrı-ayrı ordu birləşmələrinin təminat təchizat sistemində aparılan kompleks yoxlamalar zamanı bir sıra qanunsuzluqlar, mənimsəmələr və saxtakarlıq halları üzə çıxıb. Sabiq prezident Müdafiə Nazirliyinə ayrılan ərzaq və qeyri-ərzaq məhsullarının satılması faktı üzrə də ittiham olunur. Bu işdə isə Müdafiə Nazirinin sabiq birinci muavini Tuşonka ləqəbli General Manuel Qriqaryan dəstək olub. Yeri gəlmişkən istintakçılar generalın villasından tonlarla ərzaq və qeyri-ərzaq məhsullarını eyni zamanda silah-sursatlar aşkar ediblər. Həmçinin yarım tona yaxın qızıl sikkə də aşkarlanaraq müsadirə olunub. Aydın Araz Dəyənli, Günay Bünyadzadə, Rövşən İlyasov, ASTV Xəbər.